ada gedir hot dog bulkası, amma həmən bu reseptnə elə mə olar. Gemle bulka və və ya istənilən bulka keçmişdir, məsələn. Amma əgər hot dogu evdə eləyiriksə, deməli yaxşı ev bulkası da pis olmazdı. Və onun üçün birinci drocu süddə aktivləşdiririk. Iliq süddə hardasa 5 dəqiqə droc qalandı aktivləşəcək və qarışdırırıq yumurtayla. Sonra da əlavə edirik ələyədən keçmiş unla. Bir az yoğurandan sonra əlavə edirik yumuşaq kərə yağı və davam edirik yoğurmağa tam birləşənə qədər. Deməli, hiss ola bilərsiniz ki, ki, xəmir yapışqandır. Bəli, elə də var. Amma qatı əlavə un lazım deyil. Yoğurmaq lazımdır tam kərə yağı xəmirlə birləşənə qədər və şar formasına gətirib λονканını örtüb gözləmək lazımdır 20 dəqiqə. Sonra bir dəfə də yoğururuq və yenə eləyirik şar formasında və bir dəfə də gözləyirik 20 dəqiqə. Uje xəmir yapışqan deyil, çünki istirahət eləyib. İkinci dəfədən sonra bir dəfə də yoğururuq və gətiririk şar formasına və gözləyirik 1 saat. Bu axırıncı dəfədir. Sonra bölürük onu porçalara, yəni hərəsə 90 qram, çünki xəmir olacaq hardasa 950 qramlıq plus minus. Əgər hot dogsa, təxminən ar şotu götürmək lazımdır, yəni uzunluğu sosiskanın uzunluğu ilə. Hardasa 12-14 sm uzunluğu var. Hot dog bulkasının formasını verəndən sonra hamsını qoyuruq bişirmə qabına. Öldürük bronqa ilə, gözləyirik köpənəcəm. Otaq temperaturunda hardasa 45 dəqiqə və sonra yumurta sarısını yul üstünə sürdürük. İstənilən qədər səbirlə küncüd və göndərir bişirməyə. Yaxşı, bulkanı bişirdiyik. Bə hot dog resepti olacaq mı? Əlbəttə. Özdəki necədir? Gələn görüşlərə qədər.